Otur, otur. Otur. Oturdum. Ben senin de ailemizden tanışayım. Öyle. Bak. Bu benim. Nelbeki. Aha. Nelbeki Yaşar diyebilirim. Nelbeki Yaşar. Bu da Nelbeki Yaşar. Çaşka Könül. Çaşka Könül. Düzdür. Çaşka da sensin. Aha. Gözde. Bak. Bu da senin mamandı Xeyransan. Ha, bəs sənin maman nədir? Mənim mamam Düyəcnə. Salfetka. Mənim mamam Salfetka. Aha. Görürsən? Bax, deməli, indi izah edirəm, ha, niyə demişəm, bu boş-boşuna deyil. Hə, izah edə, izah edə. Bu, Mendeleyevin cədvəli kimi bir şey. Hə, də izah edə. Bax, sənin maman aha. Səni doldurur. Görürsən, doldurur. Hə? Səndən ağarasan, dolub, daşırsan mən yetimin üstünə. Mən yetim nağarıram, daşıram yerə. Sən heç neyləmirsən, hə? Yo, mən mamam yazıqda gəlir yeri silir ki, bizi sakitləşdirsin. Sənin mamanı sakitləşdirsin. Yo, Yaşar, məncə sən düz demirsən. Sənin anan bir sən nədir? Sənin anan qaz peçidir. Sən anan olmasa, mənim anam qaynamaz, məni də doldurmaz. Sənin maman qaz peçi ilə qaynamır ki, sənin maman tok çayını gedir, tok çayını. De, tok çayını ki zəhmə. Götür, danış. Danış. Haycan mama.